her 21 günden bir 1500 manat pul lazımdır. Halkımdan xahiş edirim, çok çok xahiş edirim. Mənə kömək edin, mənə yardım edin. Mənim cavan balam ölməsin. 2 yaşlı körpəsinə baxa bilmərəm mən onu. Kanalımıza Leyla Cavadova'nın anası müraciət edərək deyir ki, onun 31 yaşlı kızı xərçəng xəstəliyindən bir ildir ki, artıq əziyyət çəkir. Ailə deyir ki, xanımın müalicəsinə onların heç bir maddi imkanı yoxdur. Gözyaşlı ana üzünü Azərbaycanın xeyrxah və mərhəmətli şəxslərinə tutaraq kömək istəyir. Salam, mən Cavadova Leyla'nın anasıyam. Kızım bir ildir xərçəng xəstəliyindən əziyyət çəkir. 31 yaşı var, 2 az yaşlı körpəsi var. 2 il ərzində bizə Herceptin iğnəsi vurulmalıdır. Hər 21 gündən bir 1500 manat pul lazımdır. Xalqımdan xahiş edirəm, çox-çox xahiş edirəm. Mənə kömək edin, mənə yardım edin. Mənim cavan balam ölməsin. 2 az yaşlı körpəsinə baxa bilmərəm mən onu. Sizdən çox xahiş edirəm. Kızımın xəstəliyi irəliyir. Xalqıma xahiş edirəm, kömək edin mənə. Herkesten xahiş edirik. Allah'ın rəhim olsun bu balamızın üstündə. Ona yardım edin. Her kimin neye gücü çatır yardım eləsin. Var olasınız. Xalqımız var olasınız.